Tərtər rayonunda yaşayan ve icra başçısı Müstəqim Məmmədovu sərt tənqid edən bloger Ziya Mahmudov Gəncə Şəhər Apellyasiya Məhkəməsinin qərarı ilə azadlığa buraxılıb. Xatırladaq ki, Ziya Mahmudov 26 aprel 2021-ci il tarixində Cinayət Məcəlləsinin 234.1-ci, yəni satış məqsədi olmadan qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri şəxsi istehlak miqdarından artıq miqdarda əldə etmə və ya saxlama maddəsi ilə təqsirləndirilmiş və Bərdə rayon məhkəməsinin qərarı ilə 1 il 6 ay azadlıqdan məhrum etmə cəzası almışdı. Lakin Ziya Mahmudov özü və yaxınları bu həbsi onun siyasi fəaliyyəti ilə əlaqələndirmişdi. İndi isə Ziya Mahmudovun azadlığa buraxılması ilə bağlı özü və yaxınları kanalımıza müsahibə verib. Onlar bu azadlıq xəbərində rolu və səyi olan hər kəsə öz təşəkkürlərini bildiriblər. Təfərrüatlar video reportajda. Tərtər cəmaatının çox sevincli, çox qürurlu bir günüdür. Bizim vətən müharibəsi qəhrəmanı şəhid Mehraç Mahmudovun oğlu Ziya bəy öz azad oldu bu gün Gəncə Apellyasiya Məhkəməsinin qərarı. Daxili eləyib buraxdığı adamı sudan qüvvələr bu gün dərsini aldılar. Mən belə düşünürəm və heç bir kəs şəhid ailəsinə, şəhid evladına, Ziya kimi qəhrəman bir evlada qarşı bu cür qanunsuz addımları atmamalıdır. Cənab Prezidentin göstərişinə əməl eləməyən insanlar da bilsinlər, görsünlər ki, mən yenə qayıtmışam, öz vətənimizdəyik. Vətən sağ olsun. Bəy dediyi kimi, bozqurtlar ölməz, vətən bölünməz. Yaşasın Azərbaycan, bütün Azərbaycan. Mən cənab prezidentin göstərişini yerinə yetirirəm ki, məmur rüşvət xorluğunu gördünüz, çəkin ifşa edin. Bizim bugünkü vəzifəmiz ölkədə baş vermiş bu hansı ki yolsuzluqlara, haqsızlıqlara qarşı mübarizədir. Məmur rüşvət xorluğuna qarşı mübarizədir. Cənab prezidentin siyasətini dəstəkləyir, onu da alqışlayırıq. Həbsimizlə bağlı çəkdiyimiz əziyyətə görə də vətən sağ olsun deyirik. Biz haq yolundayıq. Bu yolda da başımıza nə iş gəlirsə də yenə dediyim kimi vətən sağ olsun. Öz növbəmdə vəkillərimə, hakimlərə, prokuror tamçısına bizim prokurorumuza bu da qarşı tərəfdə bir də prokurorumuza təşəkkürümü bildirirəm ki, haqq ədalətlə qərar verdilər. Haqqı haqqın ayağına vermədilər. Hamısına təşəkkürümü bildirirəm. Sağ olsunlar. Bizi dəstəklədikləri üçün minnətdaram. Bütün ziyanı sevənləri təbrik edirəm. Sağ olsun Azərbaycan xalqı, sağ olsun Tərtər cəmaatı, sağ olsun Qələndər bəy. Hər bir kəs ziyanın müdafiəsinə qalxdı. Mən cənab prezidentə təşəkkürümü bildirirəm. Ölkə başçısına ziyanın vətənpərvər insan olduğunu, vətənini sevdiyini, millətini sevdiyini çatdıran qurumlara təşəkkürümü bildirirəm. Tüm xalqımı öpürəm, bağrıma basıram, bir dənə bu aftafa götürənlərdən başqa, bu şərəfsizlərdən başqa. Bir vətən bərbər bir oğlanı, bir 4 günlük vətən müharibəsi qəhrəmanını, şərif içəri tutduran kişilərə mən deyirəm ki, ölüm olsun sizə, ayıb olsun sizə, utanın yerə girin. Heç kim bu dünyadan özünə işsiz aparmayacaq, kəfənin cibi olmur. Siz haqsızlıq eləməyin, ədalətsizlik eləməyin, rüşvət almayın, şərəfsizlik eləməyin. Ziya da deməsin, mən də deməyim. Nə qədər istəyirsiniz, biz deyəcəyik. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.